وذكر فإن الذكرى تنفع المؤمنين. الحمد لله والصلاة والسلام على رسول الله أما بعد. Bəzən insan yəni başına gəldiyi xoşa gəlməz hadisəyə görə görürsən ki zamanı söyür, zamanını söyür. Hər hansı bir vaxtı söyür. Biz bilməliyik ki bütün işləri idarə edən və hər bir işi yoluna qoyan və xeyirlə, şərlə hər bir işi yoluna qoyan, idarə edən kimdir? Allah Subhanahu ve Taala-dır. Və Allah Subhanahu ve Taala istədiyi hər hansı bir məsələni, istədiyi hər hansı bir şeyi xeyir edə bilər və yaxud da ki onu şər edə bilər. Bu şeylərin hamısı Allahın istəyi altındadır. Allahın arzusu altındadır. Və bəzən insan da başına gəldiyi xoşa gəlməz hər hansı bir şeyə görə görürsən ki zamanı söyür, zamanəni söyür. Biz bilməliyik ki Allah Subhanahu ve Taala gecəni gündüzlə və gündüzü də gecə ilə əvəz edir. Və bütün bu zamanda baş verən hər hansı bir şeylərin hamısı, baş verən hər şeylərin hamısı Allahın arzusu ilə, Allahın istəyi ilədir. Və kim zamana söyərsə, Allaha söymüş olar. Çünki zamanı söymək, Allahı söyməkdir. Əgər sən zamanı söysən, zaman sənə görə bu şey oldu. Bu zaman olmasaydı, filan şey olmazdı deyərsənsə, çünki sən Allahı söymüş sayılırsan. Çünki sən zamanı həm də Allahla bərabər gətirdin. Bu dinimizcə nədir? Haramdır. Və bu danışıqların hamısı, əlbəttə ki, biz öz ağlımızca, öz düşüncəmizcə demirik. Danışıqlarımızın hamısı Quran və sünnəyə sökənir. Allah Subhanahu ve Taala baxa bilərsiniz Cəfiyyə surəsi 24-cü ayədə belə buyurur. Es-Saidu billah deyir ki: "Və qalu ma hiya illa hayatuna dunya namutu nahya." Deyir ki, onlar dedilər. Həyatımız dünya həyatından başqa bir həyat deyildir. Namutu nahya. Birimiz ölürük, digərimiz isə doğuluruq. وَمَا يُهْلِكُنَا إِلَّا الدَّهْرِ Deyir ki, bizi həlak edən, bizi məhv edən zamandan başqası deyildir. Bunu deyən kimlərdir? Bunu deyən əlbəttə ki, kafirlərdir. Ancaq Allah subhanahu wa ta'ala həmin ayənin arxasında baxın nədir? وَمَا لَهُمْ بِذَٰلِكَ مِنْ عَلِمْ Onların, deyir, buna aid heç bir elmi yoxdur. اِنْهُمْ اِلَّا يَظُنُّونَ Onlar, deyir, zənlər üzərində danışırlar. Və insanın hər hansı bir şey zən etməsi onun gerçək olmasına dəlalət etməz. Yəni, İslam dini, hər hansı bir həqiqət, yəni zənlər üzərində qurulmur. Və biz bilirik ki, zənnin özü də dinimizcə nədir? Haramdır. Çünki başqa bir ayədə Allah subhanahu wa ta'ala buyurur ki, Es-sa'idu billəh, ya eyyuhəl-ləzînə əmənu, ey iman edənlər, icitəni bu kəsirən minə zann, zənnin çoxundan çəkinin, innə bədə zanni ismun, həqiqətən də zənnin çoxu, zənnin bəzisindən çəkinin və zənnin çoxu da nədir? Günahdır. Və biz onu da bilməliyik ki, Allah subhanahu wa ta'ala zəmanənin özü olduğunu deyir başqa bir hədistə. Həm Müslimdə, həm də Buxarədə kişinin hədistə Əbu Hurayra radiyallahu anh rəvayət edir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem belə buyurur. Allah Teala buyurdu. Yu'zini ibnu Adəm. Allah Teala deyir ki, Adəm oğlu mənə əziyyət verir. Diqqətlə qulaq asın, deyir ki, Adəm oğlu mənə əziyyət verir. Yasubbuddəhr. Deyir ki, o zamanı, zəmanəni söyür. Yəni, burada söymək deyəndə ki, qəst. Söymək deyəndə o deyir ki, hər hansı bir nəlayiq sözlə işitəsən. Hər hansı pis-pis kəlmələrdən istifadə edəsən, yox. Yəni, yadummuhu və yəlumuhu. Yəni, zəmanəyə, həmən ki o zamana məzəmmət edir. Həmən ki o zamanı qınayır. Və günahlandırır. Başına gələn o hadisələrə görə, xoşa gəlməz hadisələrə görə və başına gələn o bəlalara görə, müsibətlərə görə zamanı qınayır. Deyir ki, yasubbuz dəhra. Yəni, o
zamanı, zamanını qınıyır, o zamanını söyür. Bu ənə dəhrə, bilin ki, deyir, zamanı mənəm, zaman mənəm. Bu qallibul leylə və nəhar. Deyir ki, gecəni gündüzlə və gündüzü də gecə ilə əvəz edən mənəm. Başqa hədisdə də buyurur ki, lə təsubbu dəhrə. Deyir ki, zamanı söyməyin. Fə innəllahu və dəhr. Allah özü elə zamandır. Ona görə də biz çalışmalıyıq ki, ağzımızdan çıxan hər bir kəlməyə, hər bir sözə diqqət edək. Bəzən olur ki, biz bilmədən elə bir kəlmə işlədirik ki, o kəlmənin fərqinə varmadan biz günah qazanmış oluruq, haram etmiş oluruq, şirk etmiş olaraq, küfr etmiş olaraq. Ona görə də çalışaq ki, hər bir kəlməni istifadə edərkən, hər bir sözü söyləyərkən diqqətli olaq və Allahın razı qalmaqlıq kimsələrdən olmayaq. O sallallahu ta'ala, o sallallahu ala Rasulə Muhammed və alə alihi.